En men, elbette Nardaran kendi hakkında burada çok sözler değildi. Ben hamı bilir ki Nardaran kendinden hem ancak şairlere mekan yoktur, yer yurt yoktur. Şairin şehri harda sevilirse, harda okunursa, dünyanın hansı yerinde okunursa ele o oralıdır. Bir halde ki o yad olunur, demek sevilir, o ele oralıdır. Ve ben şehirlerimde döne döne bunu demişim de, kim soruşsa Mail Azeroğlu'dur, farkı yoktur, olur olsun haralı. Veyahut kim soruşsa, herkes soruşa gel benim ünvanımı sizden, ol şahsı deyim Mail'in ünvanı vətəndir. Ben hakiki mənada Azerbaycan'ın en uçkar rayonlarından tutmuş, ta Bakı şehri ki bizim paytaxtımızdır, bunun Bakı da daxil olmağına ham benim için elə öz doğma vətənimdir, öz doğma yurdumdur. Mən elə bilirəm ki, elə o yerlerde anadan olmuşam. Mənim için fərq eləmir bu. Ancaq hər halda nardıranlığında qalır. Çünki o mühit mənim həyatımda əgər bir dəyişiklik olubsa, bu, bugün sizin bu qədər zəhmətinizə səbəb olub o dəyişiklik. Yəni, mənim şehrimmi və yaxud füzuli bilməyimmi və yaxud başqa, məsələn, keyfiyyətlər əgər məndə zühur olubsa və siz bu zəhməti çəkmişsiniz mənim xüsusunda, bunlar üçün mən bütövlükdə Nardaran kəndinə borcluyam.